Tamam, hürmetli talebeler, bugünlerin yeni mevzumuz multiplexerlardır. Multiplexerlar en sayıda girişten birer kommutasiyanı hayata geçiren rəqəm qruplardır, kombinasiyalı rəqəm qruplardır. Onlar AND, OR və NOT limitlər üzərində layihələndirilir. Multiplexerların əsas iş prinsipini izah etmək üçün burada dəmir yolundan biz nümunə gətirmişik. Qatarların uyğun hərəkətini reyslər üzərində dəyişmək üçün bir xüsusi açardan istifadə olunur. Operator tərəfindən tənzimlənir. Operatorun açarın vəziyyətindən asılı olaraq verilmiş reyslərdə qatarın hərəkəti, vaqonların hərəkəti, əsas çıxış üzərində hərəkəti təmin edilir. Fikir versin əgər. Eyni məntiq üzərində də biz rəqəm siqnalların, girişlərə verilmiş rəqəm siqnalların çıxışla kommutasiyasını biz idarə etmək imkanına malik. Bunlar qeyd etdiyimiz kimi N-dən 1-ə kommutasiyanı həyata keçirilir. Ən sadə halda 2-dən 1 strukturunda multiplexer dövrələri mövcuddur. Gəlin onlar əsasında, yəni baza element olaraq bunu götürsək, onların iş prinsipinə baxaq. Bir verdiyimiz kimi multiplexerlar 2 ədəd informasiya girişlərindən ibarətdir. Onları D0 deyə bilirlər və ya I0 deyə bilirlər, işarə edə bilərik. İşarə eləmədə özümüzdən asılı olaraq müxtəlif dəyişənləri adlandıra bilərik. İnformasiya girişləri biz bunları adlandırırıq. Növbəti bir ədəd çıxışımız var və hansı girişin çıxışa kommutasiyasını müəyyənləşdirmək üçün bir dənə ünvan girişimiz mövcuddur. Fikir versəz, ünvan girişi düz və invers olaraq AND elementləri ilə əlaqələndirilmişdir. Gəlin baxaq, burada da göstərilmişdir I1 və I0 2 ədəd informasiya girişi var, bir dənə data selector həyata keçirən ünvan girişimiz var, bir ədəd də çıxışımız var. S-in ala biləcəyi qiymətlərin asılı olaraq I0 və I1 uyğun olaraq çıxışla kommutasiyası həyata keçirir. S0 sıfıra bərabərdirsə, I0-dan daxil olan siqnal D çıxışına ötürülür. Əgər S0 1-ə bərabərdirsə, I2 kanalına daxil olan rəqəm kodları uyğun olaraq D çıxışına ötürülür. Gəlin həmin dövrənin burada biz yığılmasına və iş prinsipinə baxaq. Dedik ki, girişin çıxışa kommutasiyası S0 girişinə daxil olan məlumat əsasında olur. Gəlin fərz edək. I0-a biz 1 vermişik, I1-ə 0 vermişik. S0-ımız isə 0-ın özünə bərabərdir. Göründüyü kimi burada biz 1 ilə 2 ilə işarə eləsək, bu ünvan girişinə daxil olan 0 düz informasiya kanalından AND elementinin 1 girişinə verilir. İnvers olaraq X girişdə isə X olaraq, yəni 0-dan 1-ə çevrilərək isə 1 ilə işarə elədiyimiz AND elementinin girişinə verilir. İndi fikir versəniz, 2 nömrəli girişdə 0-ı 0-a vurduqda nəticəmiz 0-a bərabərdir. Burada 1-i 1-ə vurduqda nəticəmiz 1-in özünə bərabərdir. Və bunlar cəmləmə etdikdən sonra alınan nəticə 1-in özünə bərabərdir. Yəni burada da ifadələrə göstərildiyi kimi I0-ın özünə bərabər götürülür. Biz bu sxemi Workbench-də simulyasiya edib müxtəlif variantlara baxacağıq. Dedik, ən sadə 2-nin 1-ədir. Növbəti 4-ün 1-ə strukturu multiplexerlarda mövcuddur. Artıq burada girişlərin sayı çoxaldığına görə onlara uyğun kommutasiyanı həyata keçirmək üçün 2 ədəd ünvan girişindən istifadə olunur. Burada da qeyd edildiyi kimi ünvan girişlərin bir düz kodda, bir X kodda çıxışları uyğun olaraq 2-2 AND elementləri üzərində birləşməsini həyata keçirilir. Burada da yenə o multiplexing əməliyyatın əksi var. Yəni, birdən N girişə N çıxışa kommutasiyanı həyata keçirən multiplexer dövrələri var. Yəni, birdən N-ə, yəni N burada çıxışdır. Multiplexerlarda N girişi xarakterizir. D multiplexerlarda isə çıxışı. Bu növbəti mövzumuzdur. Yəni, gəlin, bu verdiyimiz, ilkin halda verdiyimiz sxemi 2-nin 1-ə strukturlu multiplexer-ı sxemini quraq və simulyasiyaları həyata keçirək. Workbench proqramında əvvəlcədən mən bunu qurmuşdum. Fikir versəz, 2 ədəd AND elementi götürdüm. Bir dənə NOT elementi götürdüm. Uyğun olaraq ünvan girişinin vəziyyətini idarə etmək üçün bir dənə açardan istifadə etdim. Və bunun düz girişini bu elementə, invers çıxışını isə 1 ilə işarə elədiyimiz AND elementinin girişinə verdim. Çıxışı isə indikator qoşdum. İndi isə yaxşı halda isə bir ədəd məntiq analizator burada yerləşdirəcəm. Analizatorun girişlərini biz yerləşdirək. Fikir versəz, bu impuls generatoru bir giriş xarakteriz edir, yəni I0-ı xarakteriz edir. 500 Hz-li isə digər impuls generatoru isə I1-i xarakterizə edir. 5 voltluq mənbə ilə əlaqələndirilmiş açar isə 2 vəziyyətə daxil olmaqla, müəyyən olmaqla
ünvan girişini simvollaşdırır. Biz məntiq analizatorlardan girişlərə əlaqələndirdik, gəlin onları fərqli rənglərə verir, analizatorlarda baxa bilmək imkanı əldə edək. Çıxışa da bir dənə analizator qoşaq. Gəlin bir teorik olaraq əvvəl dediyim məsələləri xatırlayaq. Fikir verdiyinizə görə S, yəni ünvan giriş S0 1-ə bərabərdir. O hansı məlumat əldə edəcək? I1-in, yəni I1 girişinə verilən siqnalı təkrarlayacaq. Çünki dedi ki, ünvan girişi 1-ə bərabər olduqda I1 çıxışı, girişi çıxışa ötürülür uyğun olaraq. Gəlin görək analizatorda biz həmin ifadəni görəcəyikmi? Bəli, göründüyü kimi, bax bu qara ilə işarələdiyimiz giriş bizim I0 girişimizdir, qırmızı ilə işarələdiyimiz I1 girişimizdir, yaşıl isə bizim çıxışımızdır. Fikir versəniz, biz burada məntiqi 1 səviyyəsini verdik və çıxışda görürük ki, I1 siqnalı hansı formadadırsa, yəni 0-1-lərin uyğun kombinasiyası necədirsə, uyğun olaraq çıxışa ötürülmüşdür. Görürsünüz, çıxışın forması I1 siqnalını təkrarlayır. Biz buradan onu görürük. Gəlin indi bu ünvan girişin vəziyyətini dəyişək, ona 0 siqnalı verək. Belə olan halda isə I0 kanalına verilən siqnal çıxışa ötürüləcəkdir. Gəlin baxaq. Bir versəz, yaşıl siqnalla qara siqnal, yəni I0 ilə çıxışda alınan siqnal formaca üst-üstə düşür. Yəni çıxış I0 girişinə daxil olan siqnalı təkrarlamış oldu. Yəni biz burada analizatorda da bu məsələni gördük. Gəlin indi belə edək. Bu açarı silək. Bura bir dənə də bizə element lazım olacaq. Bir dənə də impuls generatorumuzu birləşdirək. Və bunu da boşaq. Artıq bunun tezliyini də bir qədər yuxarı götürək. Ölçmə imkanı, müşahidə eləmə imkanımız olsun. Deməli, baxırıq. Görürük ki, siz fikir versəniz əgər, bu çıxış siqnalımız 1-ə bərabərdir. Və biz bunları müşahidə etmək üçün ilk öncə gəlin, bu ünvan girişini də analizatora ötürək və onun da formasına baxaq. İlk öncə göy siqnalın, yəni S0 siqnalın vəziyyətinə baxaq. Görək ki, S0 1-ə bərabərdir. S0 1-ə bərabər olması o demək idi ki, I1 kanalından verilən siqnal təkrarlanacaq. Yəni, qırmızı girişdən verilən siqnal təkrarlanacaq. Bax, bu zaman anında, bax, bu göy siqnalın zaman anında fikir versəz, yaşıl siqnal 1-in qiymətinə, I1-in qiymətinə bərabər olmuş. Yəni, 1-ə bərabərdir. Siz desəz, burada I1 də 1-dir. Ancaq buradakı 1, I0-ın 1-idir. Fikir versəz, burada 0-a bərabərdir siqnal. Yəni, S-dən verilən siqnal 0-dır, o I0-ın təkrarlayacaq. I0 da uyğun olaraq 1-ə bərabərdir. Bax, ona görə də burada bu müddətə qədər çıxış siqnalımız 1-dir. Növbəti fikir versəz, I0 0 siqnalına bərabər olduğuna görə bu ana qədər 0 siqnalına bərabər götürülür. Bir vəziyyətə baxaq. Gəlin bu vəziyyətə baxaq. Görək ki, S0 girişinə verilən siqnal 1-ə bərabərdir. Bu 1-ə bərabər olmasa deməkdir ki, I1 girişini təkrarlayacaq. I1 girişimiz bax budur. Fikir versəniz, bu müddətə qədər 0-ə bərabər olduğu üçün çıxış da 0-ə bərabər olmuşdur. Əvvəlki müddətə baxaq. S0-dan 0 səviyyə siqnal verilmişdir. Bu I0 siqnalın təkrarlanması deməkdir. Uyğun olaraq S0 siqnalı 0-ə bərabər olduğuna görə və çıxış siqnalımız da 0-dır. Yəni, bu formada biz həqiqətən girişə verilən siqnalın uyğun olaraq çıxışa kommutasiyasını gördük. Əlavə olaraq biz burada mikroskemlərdən də istifadə edərək multiplexer dövrəsini qura bilərik. Biz 2-nin 1-ə kommutasiyanı həyata keçirən multiplexer mikroskemi götürdük. 74257. Gəl mikroskemi qoşaq. İlkin olaraq biz onu qida işini ilə təmin edək. Qida işini işə qoşaq. VSS-ni müsbətə, GND-ni isə torpağa birləşdirir. İnternetdən bunu da taşıdığını siz müəyyən edərək bunun ayaqları necə qoşulduğunu təyin edə bilərsiniz. Bir versəz, bizə bunun içərisində 4 ədəd 2-nin 1-ə kommutasiya.